Biliyoruz ki ve her bilen de Musus tuğte bir hengitten sağlamıta, bilgen onu uğuta hama taksa turara biletiner, sihli tekanı patapaban. Bülü bəğən muz rukku jılları kıtta kətən kırır bollaqqa bayılı robuna söptəq bir emetigar hunda jenetelilər. Ol kurduk ımayın 18 künütten muz kırı kırılan xara xara ustar. Gün bəğə hengidili uut hamanı mıyaq kürdürüga turbu tabit bollağına ürəxtar uların kellerin arda qar tühen uut hama suqqa hegar tüet metri ürdən bügün 7 metri 19 santimetri gətək nəstə. Qorun hələgər kuttalı üyəskətən söp dülükü bəka yarıgıtın anının güstük xarı taqsara beletenir bolan bolğum tonu onu tuha ayallar. Tön urku kəmlerge iti dülükü anının bəka yarıgıtın jen hirge qarı bolaçı. Onu bilin herak üleni itamet onna dülükanından bıkay arıtın körüm kuduk onu komustağallarından bidiki nanamet altalı şas bola bola uğrabinlerin bir yeri olur olma. Rüske bilgin bıstada suğa iki ayrı gülisler canı tahasılcar bolan xaytarı taksibat. Bir papraklaysa natot berek. Zdes transporta normalni. Yes, senatoje normalni, patisçi. И река красиво смотрится. Татьяна Потапова, Алексей Старостин, Герасим Хобусаров, Саха телевидение, ТА, ЮХЕ, Блю.